İcmal büdcədə bir neçə milyard manat qalıq yaranıb. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sağçarlığ Komitəsinin üzvü Aidən Hüseynov Xəzər xəbərə bildirib ki, artıq qalan vəsait sosial yönümlü xərclərə yönəldiləcək. Bu məqsədlə müvafiq tədbirlər görüləcək. Bu ilin icmal büdcəsində 7 milyard manattan çox qalıq yaranıb. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sağçarlığ Komitəsinin üzvü Aidən Hüseynov büdcə proqnozlarına belə aydınlıq gətirib. Aidən Hüseynovun sözlərinə görə İzmal büdcədə 7 milyard 150,2 milyon manat qalığı yaranıb. Bu isə bir il əvvələ nisbətən 2 dəfə çoxdur. 2022-ci ilin yekunları tam təhlil olunduqdan sonra izmal büdcənin qalığının yönəldilməsi ilə bağlı müvafiq tədbirlər görüləcək.